Deməli, birinci bölmənin misallarına hərəsinə aid birini eləyəcəm. Məsələn, birinci tapşırıqda da verib Z kompleks ədədin mənfi 3. Bu kompleks ədədin həqiqi hissəsi mənfi 3, xəyali hissəsi 0-dır. Deməli, mənfi 3 0 nöqtəsindən gedir söhbət. Koordinat sistemində qeyd edirəm. Bu nöqtə x oxu üzərində yerləşəcək mənfi 3. Bax, bu nöqtədən gedir söhbət. Buradan bura qədər. Baxın, vektor budur. Ucu, başlanğıc ucu. Koordinat başlanğıcında sonunda verilmiş kompleks ədədə uyğun olan nöqtədə. Bura gəlmək üçün sağ dəqrəbin əks istiqamətindən neçə dərəcə dönməlisən? 180 dərəcə. Demə, həmin bu kompleks ədədin argumenti bərabərdir mənfi 3-ə. C üzr istəyirəm, P-yə. Argument bu x oxunun müsbət istiqaməti ilə əmələ gətirdiyi bucağa deyirsən. Yəni ikincidə də z bərabər ikincidə də Z bərabərdir i-dirsə, demək bu kompleks ədədin həqiqi hissəsi 0, xəyali hissəsi 1-dir. Koordinat müstəvisində qeyd eləsəm, x oxu üzərində, y oxu üzərində yerləşəcək və belə bir nöqtədən gedir söhbət. Buradan bura gəlmək üçün nəsə dərəcə dönməlidir? 90 dərəcə, yəni pi böl 2 qədər. Demək, argument Z bərabərdir pi böl 2-yə. Bu cür. Ədədin qoşma olan ədədi tap. Qoşması nədir? Bax, 3 kompleks ədədə, Z kompleks ədədinə qoşma. 2 çıxılsın, 3i. Bu kompleks ədədin qoşma kompleks ədədir. Üstündən xətt qoyulur. Nə olacaq? 2 üstə gəlsin, 3i. Yəni, kompleks hissəsinin qabağında mənfi yox, müsbət qoyacaq. Bu birisi də həmin qayda ilə. Kompleks ədədə modul. Bax, 6-cı tapşırığı həll edirəm. 6-cı tapşırıqda kompleks ədədin modulunu soruşur. Z bərabərdir mənfi 1 plus kök altında 3 i. Z-in modulu nəyə bərabərdir? Kökün altında həqiqi hissəsi mənfi 1-dir, kvadratı 1 olacaq. Xəyali hissəsi də kök altında üstü kvadratı 3 olacaq. Toplayıram, edir 4. 4-dən nə çıxır? 2. Oldu 2. Bunlar hamısı o qayda ilə, həqiqi hissəsi ilə xəyali hissəsinin cəmi. Bu məsələn 9-cu tapşırıq nəzəriyyənin içində izah eləmişdim. Z bərabərdir 1 plus kök altında 3 i-dir. Bu kompleks ədədə uyğun olan nöqtə həqiqi hissəsi 1, xəyali hissəsi kök altında 3-dür. Bu kompleks ədədə uyğun olan nöqtə nə olacaq? Koordinat sistemində qeyd edirəm. X-i 1, y-i kök altında 3. X oxu üzərində 1, y oxu üzərində kök altında 3. Nöqtə gəldi, çıxdı bura. Bu nöqtəni koordinat başlanğıcı ilə birləşdirir. Bax, belə bir vektorun. X oxu ilə əmələ gətirdiyi bucaqdan danışıram. Bu düz bucaqlı üst bucaq olur. Katetlərindən biri 1, x oxu üzərində 1, burada kök altında 3. Bu bucağı tapmaq üçün nə etməliyəm? Kök altında 3-ü bölürəm 1-ə. Ki, bu bucağın tangensini tapın. Deməli, tangens həmin bu fi bucağı bərabərdir. Kök altında 3 bölünmüş 1. Yəni, kök altında 3. Buradan çıxır ki, kök altı 3-ü tangens nesi dərəcədə alır? Kök altı 3-ü alır tangens 60 dərəcədə. O da pi bölünsün 3 deməkdir. Pi buzağı pi bölünsün 3-ə bərabərdir. Pi bölü 3, yəni 60 dərəcə. Bu da elir nə? Y bəndi. Burada, hansı ifadələr ifadədir? Hansı İfadə kompleks ədədin triqonometrik şəkildə yazılışıdır. Bax, birinci əlbəttə ki, hə, modulu kök altında 2 imiş. Birinci kosinus gəlir. Üstə gəl olmalıdır arada. İ vur sinus gəlir. Burada çıxma var, bu kompleksin triqonometrik şəkildə deyil, kompleks ədədi. Burada da çıxma var, bu da sayılmır. Deməli, burada həm də birinci kosinus gəlməli idi, sinus ikinci gəlməli idi, arada da toplam olmalı idi. 12 də həmin ki kimi 13-14-ə baxıram. Məsələn 14-ü deyir ki, 14-ün tapşırıqda verib nə verib bizə? Bir kompleks ədəd A1 plus B1i, ikinci kompleks ədəd A2 plus B2i-dir. Deyir kompleks ədədlərin fərqi sıfıra sırf xəyali ədəddir. Bunları çıxanda bir-birindən sırf xəyali ədəd alınması üçün həqiqi hissələr bir-birinə bərabər olmalıdır. Elə bir bax çıxırsan bu şəkildə. Olur nə? A1 plus B1i çıx, A2 çıx B2i. Bu fərqin
Fərqin, o səhv üzr istəyirəm, 14-ün 13-ü yazıram. Deyir, bu iki kompleks ədədin fərqi sırf xəyal ədəddir. Deməli, xəyal ədəd olması üçün burada həqiqi hissələr getməlidir. Yəni, bunların getməsi üçün A1, A2-yə bərabər olmalıdır. B1, B2-dən fərqli olmalıdır ki, əgər B1, B2-yə bərabər olsa, bunlar da islah gedərdi, sıfır alınardı. Və o halda o kompleks ədəd olmaz, onlar da sıfıra bərabər, yəni həqiqi ədəd olardı. Deməli, əgər cəmi soruşsaydı, toplamı olardı. Cəmi deyir, bax ikincisi də deyir ki, cəmi sırf xəyal ədəddir. Demə sırf xəyal ədəd olmasın A1, A2-nin əksi olmalıdır ki, toplayanda geçsin silah. B1, B2-nin əksindən fərqli olmalı idi. Ən kiçik müsbət dövrün. Bax buna da aid qaydanın içində izah eləmişəm. Bunlara problem olmadı. Demə 17-ci tapşırığa baxıram. 17-ci tapşırıqda nə deyir? 17-də. 17-ci tapşırıqda nə verib? 17-ci tapşırıqda deməli Z kompleks ədədin verib A çıxsın 4i. Modulu 5-ə bərabər. Modul nə deməkdir? Z-in modulu bərabərdir. Kökün altında A-nın kvadratı plus 4-ün kvadratı deyir 16. Bərabər edirsən 5-ə. Kvadrata yüksəltsəm, buranı da yüksəltməliyəm. Onda A kvadratı plus 16 bərabərdir 25-ə. A kvadratı bərabərdir 9-a. Nəyin kvadratı 9 imiş? Demə A da bərabər imiş plus minus 3-ə. Bu qayda ilə. Eləcə də 18-ci tapşırıq yerinə yetirilir. Bu da ən kiçik müsbət dövrün soruşur. Gəlin istəyirsiniz 19-u yazın. Deməli, Z kompleks ədədimiz kök altında 2 çıx, kök altında 2 idi. Buna uyğun olan nöqtə həqiqi hissəsi kök altı 2, xəyali hissəsi budur. Mənfi kök altı 2 idi. Deməli, nə edirəm? X ox üzərində kök altında 2, Y ox üzərində mənfi kök altı 2. Qeyd elədim, gəldi, çıxdı bura. Deməli, nöqtə budur və bu kompleks ədəd sağ əqrəbin əks istiqamətində buradan bura qədər neçə dərəcə olduğu onun arqumentidir. Birinci bu kiçik bucağı tapıram. 360 dərəcədən çıxacağam həmin kiçik bucağı ki, buranı tapım. Bura kök altı 2 olur, bura da kök altı 2 olur. Yəni üç bucağın tərəfləri. Bunun buna nisbəti bu bucağın tangensini vermirdi. O da 1 eləyir. 1 demək pi böl 4 deməkdir. Demə bu bucaq pi böl 4. Buradan bura qədər 2 pi olduğundan 2 pi'den çıxıram pi böl 4. 8, 7 pi böl 4. 7 pi böl 4. Deməli, həmin bu kompleks ədədin argumenti nəyə bərabər olacaq? 7 pi böl 4-ə. Argument oldu 7 pi böl 4. Cavabda C variantı olur. Keçirəm 20-ci tapşırığı həll eləmək. 20-ci tapşırıqda nə deyir? Deməli, Z1 kompleks ədədini verib bizə belə. X çıxılsın 1, çıx 3, Y, İ üstündə 5. Z2 kompleks ədədini verib bizə. 4 çıx X plus Y, plus 1 plus X, Y, İ üstündə 7. Deməli, bu kompleks ədədlərdir, qoşma kompleks ədədlərdir. Yadınızdadırsa Z ilə, məsələn, A plus I5 şəklində olan kompleks ədədin qoşması, yəni Z-in qoşması üstünə xətt qoyulurdu. Yazılırdı A minus IB. Həqiqi hissələri bərabər olurdu, xəyali hissələri bir-birinin əksi. Demə burada I üstü 5-dir. Bunu da normal şəkildə, kompleks ədəd şəklində yazmaq üçün Z1 bərabərdir, X çıxılsın 1. I üstü 5-i hesablayıram. I üstü 5 nə deməkdir? Bax, biz qırağda yazıram. İ üstü 5 deməkdir. İ üstündə 4 vur İ. İ'nin üstü 4 1 deməkdir. Onu da vuranda İ'ye elədi İ. Demə bunun yerinə yazacağım İ. 3 Y İ. Z2 kompleks ədəd. 4 çıxılsın X plus Y. İ üstündə 7-ni hesablayıram. İ'nin üstü 7-ni bak kənarda hesablayıram. İ üstü 7-ni yazacağım. İ üstündə 4 vur İ üstündə 3. İ üstü 4 nə eləyir? 1. Vuranda i üstü ise i üstü 3 yazırsın.
İ üstü 3 ne demekdir? İ'nin kvadratı vur i. İ kvadratı mənfi 1'dir. İ'ye de vuranda mənfi i. Deməli, bak burada i üstü 7'nin yerinde mənfi i durmalıdır. Onu da yazacağım belə. Mənfi olduğuna göre qabağa çıxacaq. Mənfi 1 plus x vur i. Bak bu iki kompleks ədəd qoşma kompleks ədəd. Bir axı göstərdim ki, həqiqi hissəsi bunun x çıx 1'dir. Bunun həqiqi hissəsi 4 çıx x plus y. Demek x çıx 1'i beraber eləməliyəm 4 çıx x plus y'a. Xəyali hissəsi de bir-birinin əksi olmalıdır. Birincinin olduğu kimi saxladım. Mənfi 3 y idi. Bunun əksini götürəcəm. Mənfi dedim, müsbət götürəcəm. Bak, belə bir sistem tənliyi həll eləməliyəm. Bunu götürüb keçirdirəm x'i bu tərəf. Olur sistem tənliyim nətər? Hamısını keçirdirəm bu izlədə. Elə bir dəyişənləri. X'i keçirdim bu izlə. Oldu 2x. Y'i keçirdim. Çıx y. Bu 1'i keçirsəm 4'ün yanına olacaq 5. Burada x'i keçirsəm bu izlə. Mənfi 3y çıxılsın x bərabərdir 1'e. Bu sistem tənliyi həll eləmək üçün aşağını 2'ye vur. Tərəf-tərəfə topla. Deməli 2x çıxılsın y bərabərdir 5'dir. Bunun bura vurunda mənfi 6y çıxılsın 2x bərabərdir 2. Tərəf-tərəf toplayanda bunlar gedəcək. Mənfi y ilə mənfi 6y eləcək mənfi 7y bərabərdir 7'yə. Y da bərabər olacaq mənfi 1'ə. Y'i tapdım mənfi 1. Y mənfi 1'dir. Gətirib y'in yerinə mənfi 1 qoyuram burada. Mənfi 1'i mənfi 3'ə vuranda elədi 3. Bərabərdir 1 plus x'ə. Buradan x bərabər olacaq. 1, 2, 3'dən çıxırsan 1 eləyir 2. Demək biz hansı kompleks? Bizdən bunu soruşur da. X'i 2, y'i mənfi 1'dir. X'i 2, y'i mənfi 1. Y bəndi olacaq. Bu belə. Keçirəm 21-ci tapşırıq tipinə baxırım. 21-ci tapşırıq tipində bunları bu cür misallarda hökmən z-i cəbri şəkildə axtarmaq lazımdır. Demək 21-ci tapşırıqda z kompleks ədədi a plus i b şəkilində axtarılır. Bizdən də soruşur ki, modulda z çıx z bərabərdir 1 plus 2i. Bu nəyə gələcək? İki kompleks ədəd o zaman bir-birinə bərabərdir ki, onların həqiqi hissələri həqiqi hissəyə, xəyali hissələri də xəyali hissəyə bərabər olsun. Gətirib modul z. Yəni bu kompleks ədəd bu şəkildədirsə, bu modul nə olacaq? Kökün altında a kvadrat plus b kvadrat. Z-in də yerinə bunu qoyacaq. Minus a çıx i b bərabərdir 1 plus 2i. Bu kompleks ədədin həqiqi hissəsi budur. Bu hissədir. Burada i-nin əmsalı da xəyali hissədir. Deməli, nə etməliyəm? Kökün altında a kvadrat plus b kvadrat çıx a bərabər olmalıdır 1-ə. Mənfi b də bərabər olmalıdır 2-yə. Buradan b bərabər olur nəyə? B bərabər olur mənfi 2-yə. Gətirib burada b-nin yerinə mənfi 2 qoyuram. A'nın kvadratı, mənfi 2'nin kvadratı nə olacaq? 4 çıx A bərabərdir 1. A'nın kvadratı plus 4 bərabərdir 1 plus A'ya. Hər tərəfi kvadrata yüksəlsəm nə olacaq? A kvadratı plus 4 bərabərdir. Bunu kvadrata yüksəltdim. Buranı da kvadrata yüksəltməliyim. Olacaq 1. Bunların hasilini ikimizdir. 2 A plus A'nın kvadratı. A kvadratları hər tərəfdən getdi silah. Burada 1'i keçirsəm bu 3 bərabərdir 2A. A da bərabərdir 3'ü bölsəm 2 eləyəcək 1 onda 5. Deməli bizim axtardığımız kompleks ədəd bu şəkildədir. Yəni Z kompleks ədədin həqiqi hissəsi 1 tam onda 5, xəyali hissəsi də 2'yə bərabərdir. Mənfi 2'yə bərabərdir. Ona görə burada çıxım olacaq 2i. Z'in modulunu aktarsam, Z'in modulu kökün altında bunun kvadratı, 1 tam 15'in kvadratı, 2 tam 125, plus, mənfi 2'nin kvadratı 4 eləyəcək. 6 tam 125, buradan da çıxacaq 2 tam 15. Deməli, Z kompleks ədədimizin modulu 2 tam 15'ə bərabərdir. Cavab olur A bəndi. Aha. 22-ni də həminki qaydını axtarırıq. 22-ci tapşırıq. Deməli,
Z kompleksi de burada verilip Y için mi? Z kompleksi adın kvadratı. Yani X plus Y'ın kvadratı. Plus Z'in modulu. Bunun modulunu tapanda ne diyeceksin? X'in kvadratı plus Y'in kvadratı çocuğun altında. Beraber de sıfıra. Bunu muhtasar vurma düsturuna göre açsan da X'in kvadratı, bunların hasılı ne içimiz? 2X, Y, Y. Bir de bunun kvadratı olacak. Y'nin kvadratı menfi 1 vur Y'in kvadratı. X'in kvadratı plus Y'in kvadratı beraber de sıfıra. Bu kompleks ədədin sıfır olması o demek ki, onun həm həqiqi hissəsi sıfırdır, həm də xəyali hissəsi. Bu xəyali hissəsi buradır. Yəni, həqiqi hissəsi də bax, X kvadratı plus Y kvadratı çıxış üstə gəlin üçün. Kökün, burada çıxmadı, özür istəyirəm, bax burada çıxma var. X'in kvadratı plus Y'in kvadratı kökün altında. Plus 2X, Y, İ bərabərdir sıfıra. Bunun həqiqi hissəsi bu hissədir. Xəyali hissəsi də bu hissədir. Demək, xəyali hissə də sıfırdır, həqiqi hissə də. Yəni, 2x, y bərabər olmalıdır sıfıra. Şərtdə də verib ki, y sıfırdan kiçikdir. Bu ikisinin hasılı sıfırdırsa, heç olmasa biri sıfır olmalıdır. Və y sıfırdan kiçik olduğu üçün, y sıfıra bərabər ola bilmir. Demək, sıfıra bərabər olan x imiş. x oldu sıfır. Y də sıfırdan fərqlidir. Buranı sıfıra çevirməkdən istəyir. X-in yerinə aparıb sıfır qoyuram. Olur mənfi y kvadratı. X'in yerine 0 koymuşsan kökün altında y'in kvadratı. Bak bunu yazıram. Mənfi y'in kvadratı. Y şərtə göre mənfidir. Axı 0'dan kiçikdir. Onda kvadratından çıxardan da bunlar. Qarşısına mənfi atıb çıxardırsın. Bu şəkildə. Modul da çıxır. Modul da y'da y mənfi olduğuna göre qabağına mənfi atıb çıxardırsın. Bərabərdir 0'a. Buradan y'i çıxarsan bayrağa. Mənfisiyle. Y plus 1 beraberdi 0'a. Bir defa bunu 0'a beraber edersen. Burada çıxır ki Y neye beraber? Mənfi 1. Y'da bu 0 variantı götürülmedi. Çünkü Y 0'dan kiçikdir. Ona göre Y mənfi 1 imiş. Bizden de Z'nin argumentini soruşur. Demek Z kompleks ədədi belə kompleks ədəddir. Həqiqi hissəsi 0'dır. Xəyali hissəsi mənfi 1. Demek mənfi İ'dən gelir söhbət. Bu kompleks ədəd nə deməkdir? X-i 0, Y-i mənfi 1. Bunu koordinat sistemində qeyd edirəm. X-i 0, Y-i mənfi 1 olan kompleks ədəd budur. Demək, X-i 0, Y-i mənfi 1. Bu sağ əqrəbin əks istiqamətində neçə dərəcə dönüb gəlib bura? 270 dərəcə. 270 dərəcədə 3 pi bölünmüş 2 deməkdir. Deməli, bizim bu kompleks ədədimizin, yəni Z-in argumenti, argument Z bərabər nəyə? 3 pi böl 2'ye. Aydın oldu bu qaydın. 23-cü misala baxıram. 23-cü misalda nə deyir? Deməli biz əslində kompleks ədədin argumentini necə tapırdıq? Bunun həm xəyali hissəsi müsbətdir, həm də həqiqi hissəsi müsbətdir. Deməli bizim 23-cü tapşırıqda Z kompleks ədədimiz 2 plus kök altında 3 plus i şəklindədir. Bu kompleks ədədin nöqtə olaraq, buna uyğun olan nöqtə, absisi 2 plus kök altında 3, ordinatı isə 1 olan nöqtədən gedir söhbət. Bunu koordinat sistemində qeyd eləsəm, x oxu üzərində hardasa bu nöqtəni qeyd elədim. Deyə bu parçanın uzunluğu olsun 2 plus kök altında 3. Y oxu üzərində də 1-i qeyd eləməliyəm. Bura 1'dir. Bu bucağı tapmaq için 1'i bölməliyəm 2 plus kök altında 3'e. Deməli 1 bölünmüş 2 plus kök altında 3 bərabər nəyə? Bu bucağın tangensində. Tangens fi'yə. İndi biz bunu yadımızda saxlamalıyıq ki tangens neçə dərəcədə alır bunu. Yəni 1 böl 2 plus kök altında 3. Ona göre şu olarak, ümumiyyə bu misalda tangensin 15 dərəcədəki qiyməti yadda saxlamaq lazımdır. Tangensin 15 dərəcədəki qiyməti elə budur. Yəni burada bilirik ki, fi bərabər olmalıdır 15 dərəcə. Çünki tangens 15 dərəcə 15 dərəcəni biz yarım arqumentlərlə bilirdik də belə deməkdir. 1 çıx kosinus 30 dərəcə böl 1 üstə gəlsin kosinus 30 dərəcə.
Bir çıx. Kosinus 30 dərəcədə nə alır? Kök altı 3 bölü 2. Bu da 1 üstə gəlsin. Kök altı 3 bölü 2. Bunu sadeləşdirəndə görür nə edir? Kökün altında 2 pi minus kök altı 3 bölü 2 pi üst kök altı 3. Aşağını gəl vuraq yuxarının qoşmasına. Yuxarının qoşmasına vuranda elə bil 2 minus kök altı 3'ü 2 pi üst kök altı 3'ə vurursan. Onda aşağıda da 2 pi üst kök altı 3'ün kvadratı olacaq. Bu kvadratından özü çıxacaq. 2 pi üst kök altı 3. Bu da 4 çıxılsın 3 1 edir. Gördünüz tangensin 15 dərəcədəki qiyməti verir bunu. Burada bilməli ki, fi bərabərdir 15 dərəcəyə. Fi 15 dərəcədə nə deməkdir? Pi böl 12 deməkdir. Deməli, bu kompleks ədədin, axtarılan bu kompleks ədədin. Yəni, argument z, yəni z-in argumenti bərabərdir pi böl 12-yə. Ha, cavab da budur. 24-cü tapşırığa baxırıq. 24-də nə deyir? Deməli, z-i vurursan z-in qoşmasına. Üzərinə gəlsən, i üstündə 2010. Mən demişdim ki, z-i z-in qoşmasına vuranda elə z-in modulunun kvadratını verir. Demək, bu modul da z kvadratı deməkdir. İ üstündə 2000, onu yaza bilərsiniz. İ'nin üstündə 2. Üstündə nə yazmalıyam ki, vuranda bu olsun? 1005. Z nəyə bərabərdir? Z-in modulu. Z-in modulu 13-dür. Kvadratı olacaq 169 plus. İ kvadratı mənfi 1-dir. Mənfi 1 üstündə də tək ədəd yazanda cavab mənfi 1 alınmalıdır. Bu da 168. Budur. Eyni qayda ilə 25-ci tapşırıq həll olunur. 26 da həmin qayda ilə həll olunur. İ üstündə 2014, yəni İ üstündə 2, üstündə 1007. O da mənfi 1 eləyir, plus olacaq. Keçirdirsən bu isə Z-in modulunu tapmalısınız. Siz 26-nı yazın. 26-da deməli Z-i vursam modul da Z-ə eləyir, Z-in qoşmasını eləyir Z-in modulunun kvadratı. Deməli Z-in modulunun kvadratı İ üstündə 1000, İ üstündə 2, üstündə 1007 yazmalıyam ki, cavab eləsin 2014. Mənfi 1 üstündə bu yazında edir, cavab mənfi 1. Demək, bura qoyacağım, mənfi 1. Qabağında bir dənə də mənfi var, oldu müsbət 1. Bərabərdir 197. Modulda Z-in kvadratı bərabərdir 196. Nəyin modulu, nəyin kvadratı 196-dır? Özür, müsbət ədəddən gedir söhbət. Modul da Z 14. Demək, Z-in modulu 14-də bərabər edir. 28-ə baxıram. 28. Demək, Z kompleks ədədin veriblər belə. A plus İ 5 şəkilində. AB bərabərdir 5-dir. Z-i vursam Z-in qoşmasına bərabərdir 26 olacaq. Bizdən A plus B cəmi soruşur. A plus B cəmi soruşur ki, bu nədir? Əslində bu dedim modulda Z-in kvadratı deməkdir. Modul Z nədir? Nə olacaq bizdə? Elə bil, əslində bu hasil. A plus A kvadratı plus B kvadratı eləyir də. Çünki modulun kvadratı kök gedir, qalır A kvadratı plus B kvadratı. Bərabərdir 26. Hasildə 5 bilirsən, köməkçi müxtəsərə görün. A plus B'nin kvadratı çıx 2AB yazmalıyam. Bərabərdir 26. Biz hansı ki AB'ni bilirik? 5 qoyuruq 5 bura. A plus B'nin kvadratı 5-i vuranda ki 10. Onu keçirsən bu izləyə olacaq 36. Demək A ilə B'nin cəmi müsbət qiymətçən olacaq A plus B bərabərdir 6-ya. Həmin qayda ilə 29-u yazmaq olar. 29-u 29-da özünüz yazarsınız. Mən 30-a keçirəm. Z kompleks ədədi üçün olarsa ifadəsinin qiymətini tapın. Bax 30-cu tapşırığı həll edirəm. 30 tapşırıq 30. Demək mən sizə dedim ki, bu şəkildə olanda məsəl 30 demə modulda Z çıxılsın 1 modul üstə gəl Z bərabərdir 2 plus 3i.
Biz Z'i A plus İB kimi aktaraq. Onda Z'dən elə bir baxın. A plus İB'dən çıxıran biri olur. A çıx 1 həqiqi hissədən çıxıran. Bu həqiqət isə həqiqi hissədən çıxıran. Plus İB. Plus A plus İB bərabərdir 2 plus 3 İ. İndi baxın, bak, bu hissəni tapıram. Bunun modulunu tapanda ne edirlər? Kökün altında həqiqi hissəsi 1 minus A minus 1'dir. Kvadratı. Xəyali hissəsi B'de olacaq. B'nin kvadratı. Plus A plus İB bərabərdir 2 plus 3 İ. Bu kompleks ədədin həqiqi hissəsi nədir? Bak, bu hissədir. Demek bu hissə bərabərdir 2'ye. B də bərabərdir 3'ye. Demek bu kompleks ədədin B'si 3 imiş. Həqiqi hissəsi nədir? Kökün altında A çıx 1'in kvadratı. Üstüne gəlin B'nin kvadratı. Plus A. Bu da beraber olmalıdır. Xəyali şeydir. Özür istedim. 2'ye. B'de 3 bilirsən. Getirip B'nin yerine 3 koyursun. Kökün altında A çıx 1'in kvadratı. Plus 9. Bu A'nı da keçirdirəm. Bu isə beraber 2 çıxılsın A'ya. Her tarafı kvadrata yükselsem ne alırım? Bunun açılmış formasında da A kvadratı çıxılsın 2. A üstəgəl 1 plus 9. Bərabər de bunu kvadrata yükseldim. Elə bir bak belə. Her iki tarafı kvadrata yükseldim. Olur 4 çıxılsın 4A plus A'nın kvadratı. Bu A kvadratları getdi. Bu 4 A'nı keçirdən de bu yüzden olur müsbət 4 A. Çıxanda 2 A'nı kalır 2 A. Bərabərdir. Bu 10 edir. Keçirdi. Bu 6'dan 10 çıxanda edir. 4'dan 10 çıxanda edir. Mənfi 6. Buradan çıxır ki A da bərabərdir. Mənfi 3. A mənfi 3 oldu. A'nı tapdıq. Mənfi 3. B'ni de tapdıq. Neçə tapdıq? B'de 3 idi. Elə zaten 3 idi. İndi bak fikir verin. Bak burada gözümüzün qabağında. Demek A beraber oldu. Mənfi 3'e. B de beraber oldu 3'e. Demek bu, biz de bunu hesablamalıyıq. Kök altında 2 vurulsun modulda Z. Kök altında 2 vur. Modul Z'i ne Z tapacağım? Z kompleks ədədim nətərdir? Mənfi 3 plus 3 i. Z'in modulu ne Z tapacağım? Kök altında 2 vur. Z'in modulu bunların mənfi 3'ün kvadratıyla 3'ün kvadratını cəmi kök aldı. Bu kök altında 2'dir. Vur. Bu edir 9, bu da edir 9. Toplamda 18 edir. Bir kökün altında vuranda 36 eləyəcək. Oradan da çıxacaq 6. Deməli, bizə axtarılan ifadə aha, 6'ya bərabərmiş. 30'da cavab 6 edir. Belə. 31-ci tapşırığı eləmirəm. Çünki ona aid elə. Ya birini eləyim ya. 30'unu tapşırıq. 31 eləyirəm məsələn. 31. Bak birincisini başlayıram araştırmaya. Kök altında 3 bölünsün 2 plus 2'de 1 i. Birincisi bunun modulunu tapıram. Modul da z neye beraberdir? Bak bunun kvadratıyla bunun kvadratını toplayıp kök altına salacağım. Kökün altında 4'de 3 plus 4'de 1. 4'de 4 bu elədi 1. Modul z 1'e beraberdir. Deməli 1'e gedəcək a. Bak burada baştan yazıram. 1 a. Tapdıq 1'i. Sonra bunun argumentini tapandı. Argumenti nəyə bərabərdir? Bax, qeyd elədim. Aha. Nöqtə budur. X-i buradan bura qədər olan hissədir. Kök altında 3 bölü 2-dir. Y-i da 2-də 1-dir. Nöqtə budur. Bax belə. Buranı tapanda bunu, buna böləndə bu bucağın tangensini verir. 2-də 1-i bölmək kök altında 3 bölü 2-yə, o da 2 yuxarı kök altında 3 aşağı. Bunlar gedir 1 bölü kök altında 3. O da nədirsə dərəcə deməkdir. Tangens 1 bölü kök altı 3'ünə vaxt alır. 30 derecede. Pi bölü 6. Pi bölü 6 deməkdir. Deməli bunun argumenti pi bölü 6. Deməli həm də buna S de gedir. 1'e A'dan S getdi. 1'i araşdırdım. Keçdim 2'ye. 2'de verilmiş kompleks ədəd mənfi 2 idi. Buna uyğun olan nöqtə həqiqi hissəsi 0, xəyali hissəsi mənfi 2'ye bərabərdir. Demek bunu qeyd eləsəm koordinat sisteminde. Bak nöqtə gəlməlidir bura. Buradan bura gəlmək üçün nesi dərəzi dönməlidir? Pi qədər, 180 dərəzi. Demek argument Z burada pi'yə bərabər imiş. Bu bir. Argumenti pi olan yoxdur orada.
Sırf həqiqi, sırf xəyal ədəddir. Yəni həqiqi hissəsi sıfıra bərabər olan ədəddə sırf xəyal ədəd deyirlər. Demə sırf xəyal ədəddirsə, demə buna 2-yə də nə getməlidir? 2-yə də getməlidir B. Sırf xəyal ədəddir. Ha, soram. Sırf xəyal ədəddir. Özdə üzr istəyirəm uşaqlar. Bax bu mənfi 2 bu nöqtədən səhv gedir. Nöqtə burada olmur. Nöqtə burada olur. Buradan bura gəlmək üçün də 270 dərəcə gəlməlidir. Demə arqumenti 3π bölü 2 olmalıdır. Demə arqument 3, demə buna D də getməlidir. Üçüncü də sırf həqiqədəddir. Y gedir üçüncüyə. Çünki onun xəyali hissəsi sıfırdır, sırf həqiqədəddir. Özdə nöqtə olaraq arqumenti də sıfırdır, ehtiyac yoxdur göstərmirlər. Yəni bu şey. Eyni qaydından 32-ci tapşırıq həll olunur. Bunları bax, bunlara aid misal göstərdim. Bunun arqumenti pi bölü 2-dir. Bunun arqumenti 3pi bölü 2-dir. Bu mənfi 7 olduğuna görə arqumenti pi-dir. Bu arqumenti 0-dır. B-nin arqumenti ilə y-nin arqumenti eynidir. B hansına gedmişdi? 270-ə. Onda y də 270-ə gedəcək. Eyni qaydından bu da. Gəlirəm 35-36-cı tip məsələyə. 35-i yazın bir dənə. Demək 35-ci tapşırıqdan nə verib bizə? Z kompleks ədədin verib A plus B, İ kimi və yaxud İ, B kimi fərq eləmir. Bax, birincisini əldə edirəm. İndi R ilə işarə eləyiblər də Z-in modulu. R bərabərdir, modulda Z. O da bərabərdir, kökün altında A kvadrat plus B kvadrat. Bunu deyir nəyə bərabər olsun? Deyir bərabər olsun modulda A-ya. Hansı ki A sıfırdan kiçik olsun. Kvadrata yüksəlsəm, olacaq bu A'nın kvadratı plus B'nin kvadratı. Modulda A'nın kvadratı A kvadratı edilir. Və hər tərəfdən A kvadratları gəlində B kvadratı bərabər olur sıfıra. B də bərabər olur sıfıra. Demək kompleks ədədin belə bir kompleks ədəddir. Həqiqi hissəsi A, xəyali hissəsi sıfır. B'nin yerində sıfırdır. Öz də A sıfırdan kiçikdir, mənfidir. Demək koordinat sistemində qeyd eləsəm, X-i mənfi olan nöqtə, bax burada yerləşməlidir. Özdə Y-qı da sıfırdır bunun. Belə bir nöqtədir. Bax bu birləşdirsən, bax sağ əqrəbin əks istiqamətində bura pi-dir. Arqumenti də pi-dir. Arqumenti pi-dir. Şu, arqumenti pi-dir, demə 1-ə gedir y bəndi. 1-ə gedir y bəndi. Arqumenti pi-dir. Sonra, arqumenti pi-dir, özdə sırf həqiqədəddir. Sırf, yəni həqiqədəddir. Buna B də gedir. Keçirəm ikinci bir tapışırıqa. İkinci səs, uyğunluğun ikinci bəndində nədir? Gənə də həmişə kimi. Kök altda A kvadrat plus B kvadrat bərabər olsun modul B-yə. Hansı ki B də sıfırdan böyük olsun. Onda bu A kvadrat plus B kvadrat bərabərdir. Modulda B kvadratı B kvadrat edir. B kvadratlar getdi, qaldı. A-nın kvadratı bərabərdir sıfıra. B müsbətdə A kvadratı sıfır. Sıfır B. B-də müsbət. Deməli, nöqtə burada qeyd olunur. X-i sıfır, Y-i müsbət ədəd olan. Bu neçə dərəcə döndü? 90 dərəcə. Demə bunun arqumenti nəyə bərabərdir? Pi bölü 2-yə bərabərdir. Arqumenti pi bölü 2-dir. Arqument z bərabərdir pi bölü 2. Bunun arqumenti pi bölü 2-dir. Yəni A bəndi gedir. 2-yə gedəcək A bəndi. Özdə necə ədəddir? A-sı sıfırdır. Deməli, Z kompleks ədədir. Olacaq İ, B şəklində. Bu da sırf xəyali ədəddir. Sırf xəyali ədəddir. Yəni, buna D də gedir. İkiyə D də gedir. Üçüncü tapışırıqın üçüncü bəndinə baxıram. Üçüncü bənddə nə deyir? Üçüncüdə əslində A-nın kvadratı plus B-nin kvadratı bərabərdir nəyə? A vur kök altda 2-yə. Hər tərəfin kvadratı yüksəlsəm, A kvadrat plus B kvadrat bərabərdir 2A-ya, A kvadrat. Buradan B-nin kvadratı bərabərdir A-nın kvadratı. Uşaqlar, B kvadratı A kvadratına bərabərdir, özdə A, B-dən böyükdür. Kvadratları bərabər, amma A, B-dən böyüksə, demək onda A müsbətiymiş, A sıfırdan böyük. B sıfırdan kiçik. Yəni, bu deməkdir ki, kvadratları bərabər, biri digərindən böyüksə A, B-nin əksiymiş də elə bil. B də A-nın əksidir. Qarşılıqlı əks ədədlər.
Özdə baxın, biz onda bu B bərabərdir A'ya. B sıfırdan kiçik olduğuna göre A müsbət idi da, mənfi A da mənfi olacaq. Buna da gedir C bəndi. Deməli, üçüncüye de gedəcək C bəndi. Şu, bu. Kompleks ədədin argumenti pi bölü çə bərabərdir və qoşmasının modulu 2-yə bərabərdir. Qoşmasının modulu elə özünün də moduludur. Bak, bunun bak, bunlara baxaq. Bir kompleks ədədin qoşmasının modulu elə özünün də moduludur. 37-ci tapşırıqda bak təsvir edirəm. Bak, belə bir kompleks ədəd. Modul 2-yə bərabərdir. Demək, buradan bura 2 cm çəkirəm. Özü də müsbətdir hər iki koordinat deyir da. Çünki bura pi bölüsü nə qədərdir? 60 dərəcə. Modulda 2-yə bərabər. Burada 2-dir. Kompleks ədədi tap. Bak, bura x-dir. Deyək ki, bura b-sidir, xəyali hissəsi. Burada həqiqi hissəsi. A-nı 2-yə böləndə bu bucağın kosinusunu verməlidir. A bölü 2. Kosinus 60 dərəcəni nisbətə alır 2-də 1-dir. Buradan çıxır ki, A nəyə bərabər? 1-ə. B-ni 2-yə böləndə B bölü 2 bərabərdir. Sinus 60 dərəcə alır. O da nə deməkdir? Sinus 60 dərəcə kök altı 3 bölü 2. Demək buradan çıxır ki B də bərabərdir kök altı 3. Deməli bu axtardığımız kompleks ədəd 1 plus kök altında 3 i deməkmiş. Axtarılan kompleks ədəd budur. 39'a bakırıq. O 39'un tapşırığında ne deyir? 39. Demek Z kompleks ədədi belə bir kompleks ədədi. A kvadratı çıxırsın. A, I. Çıx B kvadratı plus B, I. Deyir, bu kompleks ədədin həqiqi hissəsi 8, xəyali hissəsinin əmsalı isə 2'ye bərabər. Həqiqi hissəsi bax bunlardır. I olmayan hədlər bir yerdə həqiqi hissədir. A kvadrat çıx B kvadrat bərabərdir. Həqiqi hissəsi ədəd, 8-ə xəyali hissəsi isə bax bunlar götürəndə A kvadratı çıx B kvadratı bu həqiqi hissəsidir. Xəyali hissəsi də bax plus B çıxırsın A vurulsun I. Bu xəyali hissəsi bu həqiqi hissəsi. Yəni B çıxırsın A. Aha. Nəyə bərabərdir? Əmsalı 2-yə bərabərdir. Bizdən soruşur ki A-nı tap. A sual. Bunu vurğulara ayırsam, A çıx B, A üstə gəlir şimdi. Bərabərdir 8-dir. Biz B çıxanı bilirik ki, onda A çıx B-də mənfi 2. A plus B. Bərabərdir 8-də, onda A plus B-də bərabərdir mənfi 4. A-nı tapın deyir. Aha. Xəyali hissəsindən əmsalı 2 idi. Mən də xəyali hissəsini götürdüm 2. İndi bağa baxaq. Demək B çıxırsın A bərabərdir 2-dir. B üstə gəlirsin A bərabərdir mənfi 4. Bizdən nəyi soruşur? A-nı tap. İstəyirsiniz tərəflər. Məsələn, mənfiyə vuraq. Mənfiyə vuranda bu mənfi, bu müsbət. Bu da mənfi olacaq. Aha. Əslində elə budur. Toplayanda B-lər gedir. 2 dənə A bərabərdir mənfi 6. A da bərabərdir mənfi 3. Bizdən həmin bu mənfi 3-ü soruşur. Eyni şey 40-cı tapşırıqdadır. Qırx birdə nə deyir? Z kompleks ədədin 41-də verib ki, Z kompleks ədədi 2 üstündə A plus 2 üstündə A çıxılsın 3 vır i. Real hissəsi ilə, real hissəsi budur. Yəni, xəyali hissəsi im. Də budur. Bunları hasılı deyir 4-də 1 edir. Yəni 2 üstündə A-nı 2 üstündə A çıx 3-ə vuranda bərabər olmalıdır cavab 4-də 1-ə. Bunları vuranda 2 üstündə 2 A çıxılsın 3 edir. Bərabərdir 2 üstündə mənfi 2-yə. 4-də 1 2 üstündə mənfi 2-dir. 2 A çıxılsın 3 bərabərdir mənfi 2. 2 A bərabərdir. Bu keçəndə bu üzrə 1. A da bərabərdir 2-də 1. Bizdən də həmin bu A-nı soruşur. Baxın, buna aid elədim. Qoşma kompleks ədədir. 3 plus y çıx x-ı bərabərsən 2x çıx 5-ə.
Bunun əksini götürsən, mənfidi müsbətini götür. Birin əksi, birin özünə. 2 y bərabərdir x plus 2-yə əksinə. Bir böz z-i tap, bir də modulda z-in qoşması. Qoşmasının modulu. Gəl birinci bir böz z-i tapaq. Z üstündə mənfi 1. Deməkdir, bir böz z. Z-i də nə verib bizə? 4 çıxırsın 3-yə. Bunun qoşmasına vuraq. 4 plus 3-yə vururam aşağını. Yuxarını da vurmalıyam. 4 plus 3-yə. Bu ne edəcək aşağı? 16 çıxılsın 9i'nin kvadratı. Yuxarıda da 4 plus 3i var. İ kvadratı mənfi 1'dir. Mənfi 9'a vuranda müsbət 9, o da edəcək 25. Bu da 4 plus 3i'dir. Bu kompleks ədədin, yəni z üstü mənfi 1'i tapdıq. Z'in qoşması, bu kompleks ədədin qoşması nə olacaq? Z'in qoşması. Z'in qoşması orada plus olan olacaq. 4 plus 3i olacaq. Z'in qoşması, bunun modulu ilə Z'in qoşmasının modulu, yəni bunun modulu. Demək, bunun modulunu tapanda nə edəcəm? Həqiqi hissəsi nəyi deyəcək? Bax, bunun həqiqi hissəsi 4 bölü 25-dir, xəyali hissəsi də 3 bölünsün 25-dir. Bax, bunun kvadratı deyəcək 625-də 16, üstə gəl 625-də 9 kökün altında. Yəni, plus bir də götürürüm xəyal, bu kompleks ədədin kökü bağladım. Bu z üstü mənfi 1'in modulu idi. Üstə gəl, indi bunun modulunu tapandı. Bu modula nə isə 16 plus 9. Bunları ortaq məxrəc 625-dir. Yuxarıda da 25. Gedəndə 25-də 1 qalır. Orada da çıxır 5-də 1. Bu 5-də 1 eləyir. Bu da 5 eləyir. Toplayanda cavab edəcək 5 tam 10-da 2 və yaxud 5 tam 5-də 1. 5 tam 5'də 1. Bu belə. 46-cı tapşırığa baxırıq. 46-cı tapşırıqda bizə argumenti verib 210 dərəcə. Radiusu da verib 10. Bizə buna uyğun olan kompleks ədədi qurmalıyıq. Deməli, biz nə edəcəyik? Baxın, 46-cı tapşırıq. Demək, fi, z kompleks ədədinin argumenti 210-dur. Yəni, bu görürsünüz, orada qeyd olunub da. Deməli, belə bir kompleks ədəddən gedir söhbət. Buradan bura 210-dur. 270-ə çatdırmaqdan ötürü. Bax, birinci bu bucağı tapaq. 180 dərəcə buradan bura deyildi. 210 olması üçün bura 30 dərəcəymiş. Bura 30 dərəcədir. Görmək olur? Bəli, 30 dərəcə. Bax, buranı da verib 10. Buradan bura çəkdim. 30 dərəcəli bucaq qarşındakı katı diptonuzun yarısı. Diptonuz 10 olduğuna görə bura olacaq 5. Amma mənfi istiqamətdədir. Görürsünüz, x oxuna aşağıdadır. Demək, bu kompleks ədədir. Belə nöqtə kimi götürəndə bu nöqtənin y-ı nəyə bərabərdir? Mənfi 5-ə. Y-ını tapdıq. 30 dərəcəli bucaq qarşısında burada 60 dərəcə düşür. 30-un qarşısındakı 5-dirsə, 60-un qarşısındakı bunun kök altı 3-müsün? 5 kök altı 3. Özü də mənfiyə doğrudur deyə. Mənfi 5 kök altı 3. Cəbri şəkildə yaz desə. Z bərabər olacaq. Mənfi 5 kök altı 3 sıx 5i. Bax budur. Axtarılan kompleks ədəd budur. Bir argumentinin iki mislini tapın. Bu da rahat bir misaldır. Yəni, bax burada nə edəcəm? 48-dən. Bu kompleks ədədə uyğun olan nöqtəni qeyd edirəm. Kompleks ədədim x-i 3, y-i 4. Bu kompleks ədədin uzunluğu nətər tapılacaq? Modulda z, modulda z bərabər olacaq 5-ə də aydın məsələdir. Bura 5-dir. Buradan bura çəkdim, bura fi-dir. Bura 4-dür, burada 3-dür. Sinus 2 fi-ni axtarın. Deməli, sinus 2 dənə fi. Bu deməkdir, 2 dənə sinus fi vır kosinus fi. Sinus fi-ni necə tapıram? Bax, 4-ün 5-ə nisbəti sinus fi-dir. Bura nədir? 2 vır 4 böl 5. Kosinus fi nədir? 3-ün 5-ə nisbəti. 3 böl 5. Bu nə elədir? 25. Bunu buna vuranda 12, 2-yə də vuranda 24. Demə, axtarılan 25 bölüsün 24. 50-ci tapışırıqa baxaq. 50-ci tapışırıqda nə deyir? Tapışırıq 50. Deməli, z kompleks ədədimiz belə bir kompleks ədəddir.
A minus 39 i vur. A plus 2 i. Bu da 3 plus 4 i. A plus 39 i. Bakın burada bir kompleks eder, iki kompleks eder, 3, 4. Yukarıdakiler vurulup, aşağıdakiler de vurulup, yukarıdakilerin aslını aşağıdakine bölüp. Bir modulu 2 olarsın. Bu kompleks eder. Bak bunun modulunu adı elini tapıram. Bu modul nedir? A kvadratı plus 39'un kvadratı. Bunun modulu nedir? A kvadratı 4'ün, yani 2'nin kvadratı 4 elədi. Bunun modul eləyəcəyi 3'ün kvadratı plus 4'ün kvadratı. Bunun modulu nə deyəcək? A kvadratı plus 39'un kvadratı. Bak bununla bu eyni şeydir. Getdi ixtisar. Bu beraber olmalı idi ki ya da modulu. İndi neyse yazıram. Deməli kökün altında A kvadratı plus 4. Aşağısı nə edir? 9, 16, 25 oradan 5 çıxır. Beraber olsun nəyə? 2'ye. Kökün altında A kvadratı plus 4 bərabərdir 10'a. A kvadrat plus 4 beraberdi. O 100. Onda A'nın kvadratı beraberdi. 96. A da beraber olacak. Kökün altında 96. O da ne demekti? E, 16 vurulsun. Neyse de bu. 16 vurulsun 6 da. 16'dan 4 çıkıyor. 4 kök altı 6. Demek A 4 kök altı 6'ymış. Müsbət qiymətini soruşur deyə kvadrat plus minus müsbətini götürür. Şu birinci bölməni həll elədik. Birinci bölmədə problem qalmadı.